El bilir ki sen benimsen, yurdum, yuvam, meskenimsen, anam, doğma vatanımsen. Ayrılar mı könül candan Azerbaycan, Azerbaycan? Danışır Bakı. Son haberler veririk. Azerbaycan Komünist Partisi Merkezi Komitesi'nin plenumu hakkında Azerinform'un malumatı. İyulun 14'ünde Azerbaycan Komünist Partisi Merkezi Komitesi'nin plenumu olmuştur. Plenum teşkilat meselesini müzakere etmiştir. Heydar Ali Rızaoğlu Aliyev, Azerbaycan Komünist Partisi Merkezi Komitesi'nin birinci katibi ve büro üzvü seçilmiştir. Şəxsiyyətlərin tarixdə rolu barədə müxtəlif elmi politoloji nəzəriyyələr mövcud olsa da, məşhur alman mütəfəkkiri Friedrich Nietzsche'nin vaxtı ilə söylədiyi bu fikir bütün dövrlərin ictimai formulu kimi aktuallığını saxlayır. Tarix şəxsiyyətləri deyil, şəxsiyyətlər tarixi yaradır. XX əsr Azərbaycan tarixinin ən böyük fenomen şəxsiyyəti kimi ömrünü xalqının nicatına həsr etmiş ümummilli liderimiz Heydər Əliyev xalqımızın qəlbində məhz tarix yaradan şəxsiyyət kimi yaşayır. Ulu öndər xalqı həqiqi müstəqilliyə və yüksək rifaha qovuşdurmaqla hər birimizin qəlbində özünə möhtəşəm bir abidə ucaltmış, müasir Azərbaycan dövlətçiliyinin ideoloji-siyasi əsaslarını əbədi müstəqillik tarixini yaratmışdı. Ona görə də 50 il bundan əvvəl, 1969-cu ilin 14 iyulunda Ulu öndərimiz Heydər Əliyevin Azərbaycana rəhbər seçilməsi ölkəmizin müstəqilliyinin, parlaq və işıqlı gələcəyinin başlanğıcı kimi böyük əhəmiyyətə malik olan tarixi hadisədir. Məhz həmin tarixdən etibarən Azərbaycana uğurla rəhbərlik edən Ulu Öndər Heydər Əliyev qüdrətli dövlət xadimi, mahir siyasətçi kimi Azərbaycanı nəinki keçmiş SSR-də və dünyada tanıtmış, həm də milli varlığımızı və dəyərlərimizi qoruyub yaşatmışdı. Ötən əsrin 60-cı illərində ölkəmiz iqtisadi vəziyyətinə görə keçmiş SSR-də ən geridə qalmış respublikalardan biri idi. Sənaye və kənd təsərrüfatı sahələrindəki durğunluq əhalinin güzəranına da təsirsiz ötüşmürdü. 1969-cu ildə Sovetlər Birliyində ümumi məhsulun həcmi 1965-ci ilə nisbətən 43% çoxaldığı halda Azərbaycanda bu artım cəmi 29% olmuşdu. Baxmayaraq ki, ölkəmizin imkanları yetərincə idi, ancaq təbii sərvətlərimiz digər müttəfiq respublikaların inkişafına yönəldilir, Azərbaycan isə məhvə sürüşlənirdi.
Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin 1969-cu il 14 iyul plenumunda Heydər Əliyev Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçilərək Respublikanın rəhbəri olmuşdu. 1976-cı ilin martında Sovet İttifaqı Kommunist Partiyası Mərkəzi Komitəsinin siyasi bürosu üzvlüyünə namizəd, 1982-ci ilin noyabrında isə siyasi büro üzvü seçilən Heydər Əliyev SSRİ Nazirlər Soveti sədrinin birinci müavini vəzifəsinə irəli çəkilmiş Sovetlər Birliyinin rəhbərlərindən biri olmuşdu. SSRİ kimi nəhəng bir dövlətin ali rəhbərliyinə ucalmaqla Heydər Əliyev misilsiz dövlət idarəçiliyi istedadı və bacarığı nümayiş etdirmişdi. Görkəmli dövlət xadimi Heydər Əliyev ölkəmizə rəhbərliyinin birinci dövründə 1969-1982-ci illərdə Azərbaycanı Sovetlər Birliyinin ən geridə qalmış aqrar respublikasından ən inkişaf etmiş sənaye aqrar respublikasına çevirərək bugünkü müstəqilliyimizin təməlini qoymuşdu. Ulu öndər Azərbaycanı xammal istehsalçısından müasir texnika və texnologiya ilə təchiz olunmuş sənaye bazasına çevrilməsi üçün mühüm tədbirlər həyata keçirmişdi. Onun səyləri nəticəsində 1969-1982-ci illərdə ölkəmizin müxtəlif regionlarında yaradılmış yeni müəssisələr bu gün də iqtisadiyyatın güclü sənaye kompleksinin formalaşmasına əsaslı zəmin yaradır. İmumilli lider Heydər Əliyevin Azərbaycanın rəhbəri seçilməsindən sonra Respublikanın iqtisadi, ictimai-siyasi, mədəni tarixində yeni bir dövr başlanmışdı. Dahi şəxsiyyət milləti, milli düşüncəni oyatmış, güclü iqtisadi potensial yaratmışdı. Ulu öndər Heydər Əliyev o dövrü belə xarakterizə edərək deyirdi. Qətiyyətlə bildirmək olar ki, 60-cı illərdə Respublika iqtisadiyyatı bütövlükdə dərin və uzun müddətli böhran mərhələsinə qədəm qoymuşdu. Yaranmış ağır vəziyyətdən çıxış yolu tapılmalı, iqtisadiyyatın inkişafı üçün prinsipial cəhətdən yeni konseptual yanaşma yolları işlənib hazırlanmalı, xalq təsərrüfatında köklü struktur dəyişiklikləri aparılmalı, təsərrüfatçılıq və iqtisadi həvəsləndirmə işində təzə metodlar tətbiq edilməli idi. Qeyd etmək lazımdır ki, Ulu Öndərin Azərbaycanda hakimiyyətinin birinci dövründə Respublikamızda 213 yeni iri sənaye müəssisəsi istismara verilərək dünyanın 65 ölkəsinə 350 adda məhsul ixrac olunmuşdur. Həmin illər ərzində Azərbaycanın milli gəlirinin ümumi həcmi 2,5 dəfə artmışdır. Moskvanın, eləcə də keçmiş SSRİ-nin digər şəhərlərinin 170 aparıcı elm və təhsil ocağına 15 mindən çox azərbaycanlı oğlan və qız təhsil almağa göndərilmişdir. Bütün bunlar Heydər Əliyev müdrişliyinin və uzaqgörənliyinin göstəricisi, gələcək müstəqil Azərbaycanın inkişafı istiqamətində atılan mühüm addımlar idi. 70-ci illərdə Bakıda, Naxçıvanda, Gəncədə, Mingəçevirdə, Lənkəranda, Xankəndidə bir-birinin ardınca neft ayırma, elektronika, elektrotexnika, radiotexnika, cihaz qayırma, dəzgah qayırma zavod və müəssisələri tikilib istifadəyə verilmişdi. 1970-1982-ci illərdə Azərbaycanda tikilib istifadəyə verilmiş fabrik, zavod və digər sənaye istehsal müəssisələrinin sayı əvvəlki 50 ildə tikilən müəssisələrin sayından qat-qat çox idi. Həmin illərdə görkəmli dövlət xadimi Heydər Əliyevin bilavasitə göstərişi və rəhbərliyi ilə Azərbaycanda 52 memarlıq abidəsində bərpa işləri aparılmış, 650-dən çox tarix və mədəniyyət abidəsinin pasportu hazırlanmışdı. Dahi şəxsiyyətin 20-ci əsrin 70-80-ci illərindəki ən böyük xidmətlərindən biri də milli hərbçi kadrların hazırlanması sahəsində qəbul etdiyi tarixi qərarlar və bunun nəticəsi olaraq Cəmşid Naxçıvanski adına hərbi məktəbin yaradılmasıdır. O dövrdə yüzlərlə azərbaycanlı gəncin keçmiş Sovetlər Birliyində mövcud olan qabaqçıl ali hərbi məktəblərə və hərbi akademiyalara təhsil almağa göndərilməsi müstəqil dövlət quruculuğu istiqamətində atılan mühüm addımlardan biri idi. Ulu öndərimiz geniş miqyaslı maarifçilik təşəbbüsünü milli ruhun yüksəlişi və millətin tarixi yaddaşının bərpası vəzifələri ilə vəhdət halında görür, Azərbaycan dilinin tədrisi məsələlərini diqqətdə saxlayırdı.
Sovet rejiminin kifayət qədər güclü olduğu bir dövrdə milli dəyərlərin və milli şuurun bərpasına xidmət edən tədbirlərin görülməsi, Azərbaycan dili və Azərbaycan tarixi ilə bağlı tədqiqat işlərinin genişləndirilməsi, akademik nəşrlərin hazırlanması, rus dilinin yeganə rəsmi dil olduğu bir şəraitdə Azərbaycanın 1978-ci il konstitusiyasına Azərbaycan SSR-də dövlət dili Azərbaycan dilidir müddəasının salınması xalqımızın böyük oğlunun misilsiz tarixi xidmətlərindəndir. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən azərbaycanlıyam. Ötən əsrin 70-ci illərində görülən məqsədyönlü işlər nəticəsində Naxçıvan Muxtar Respublikası da sürətlə inkişaf etməyə başlamışdı. Reallıq budur ki, 1970-ci illərə qədər Naxçıvan Azərbaycanın digər bölgələrindən geridə qalır, sənaye məhsulunun artım sürətinə görə keçmiş SSR-nin muxtar respublikaları arasında axırıncı yerlərdə qərar tuturdu. Bu geriliyin aradan qaldırılmasında və Naxçıvanın inkişaf yoluna çıxmasında Ulu Öndərin birbaşa göstərişi və rəhbərliyi ilə hazırlanmış Naxçıvan Muxtar Sovet Sosialist Respublikasının xalq təsərrüfatının daha da inkişaf etdirilməsi tədbirləri haqqında 1974-cü il 8 yanvar tarixli qərarın mühüm rol olmuşdu. Sənəddə Muxtar Respublikanın sosial-iqtisadi, mədəni inkişafının təmin edilməsi üçün müvafiq orqanlar qarşısında konkret vəzifələr qoyulmuş, onların icra müddəti müəyyənləşdirilmişdi. Qərarda nəzərdə tutulmuş bütün vəzifələr vaxtında yerinə yetirilmiş, kompleks tədbirlər sayəsində 1970-82-ci illərdə Muxtar Respublikanın sənaye potensialı təxminən 3 dəfə artmışdı. Həmin illərdə Araz çayı üzərində iri su anbarı və elektrik stansiyası, habelə 16 iri sənaye müəssisəsi tikilib istifadəyə verilmişdi. Bütün bu geniş miqyaslı quruculuq fəaliyyəti nəticəsində Naxçıvan Muxtar Respublikasında sənaye məhsulunun ümumi həcmi 1985-ci ildə 1970-ci ilə nisbətən 4.6 dəfə artmışdı. Ulu Öndərin o vaxt Naxçıvanın elektrik enerjisinə olan tələbatının ödənilməsi üçün atdığı addımlar Muxtar Respublikanın gələcək taleyində mühüm rol oynamışdı. 1990-cı illərin əvvəllərində Naxçıvan Ermənistan tərəfindən blokadaya alınarkən Muxtar Respublika əhalisi məhz həmin enerji mənbələri hesabına həyat ritmini qoruyub saxlaya bilmişdi. Ötən əsrin 90-cı illərində ölkəmizin vətəndaş müharibəsinə, hərc-mərcliyə, xaos və anarxiyaya sürükləndiyi zamanda ümummilli liderimiz növbəti dəfə canı qədər sevdiyi Azərbaycanı xilas etmiş, Naxçıvandan başlanan qurtuluş mübarizəsi Azərbaycanın əbədi müstəqilliyinə təminat vermişdi. 1990-1993-cü illərdə dahi şəxsiyyətin Naxçıvanda yaşayıb fəaliyyət göstərməsi, Muxtar Respublikanın təhlükəsizliyinin təmin olunmasına səbəb olmaqla yanaşı, milli dövlətçiliyimizin qorunması və inkişaf etdirilməsi istiqamətində də mühüm tədbirlərin həyata keçirilməsi ilə tarixə yazılmışdı. 90-93-cü ildə sizlə bərabər Naxçıvanda yaşadığım günləri heç vaxt unutmuram, heç vaxt unutmayacağım. Mənim həyatımın müxtəlif səhvələri var. Çox şanlı, şöhrətli, eyni zamanda çox əzab-əziyyətli. Onların hər biri mənim üçün əzizdir. Ancaq 90-93-cü ildə sizlə bərabər blokada şəraitində ağır vəziyyətdə, çətir vəziyyətdə yaşadığım günlər mənim üçün ən əziz günlərdir və onları heç vaxt unutmayacağım. 1993-cü ilin yayında ölkəmiz milli dövlətçiliyimizin ikinci dəfə məhv olma təhlükəsi ilə üzləşəndə Ulu Öndər Heydər Əliyev yenidən xalqın təkidli tələbi ilə Bakıya getmiş və ali hakimiyyətə bu qayıdış xalqımızın ən yeni tarixinə vətənimizin xilası kimi yazılmışdı. Mən Azərbaycan Respublikasının bu ağır devrində bu yükü özlərimə götürmüşəm. Və götürmüşəm ona görə yox ki, bu vəzifə mənə lazımdır bəziləri üçün. Bəziləri ona can atdılar, yox. Götürmüşəm ona görə ki, öz bacı qardaşlarıma,
öz doğma vətənimə, doğma vətəndaşlarıma, doğma torpağıma xidmət edim. Dəfələrlə demişəm, həyatımın son dəqiqəsinə qədər mən bu xidmət edəcəyəm. Və heç bir şey məni qorxutmur, heç bir şey də məni çəkindirmir. Və mən bütün bu təxribatların, terrorların qabağında durmuşam və duracaqam. Azərbaycanın müstəqilliyini qorumuşam, qoruyacaqam. Əgər hansı bir namərd gülləsi, hansı bir terrorçu gülləsi məni həyatdan götürərsə, mənim özüm də, mənim evlatlarım da müstəqil Azərbaycanın yaşaması yolunda qurban olmağa hazırım. 1969-cu ildən başlanan quruculuq xəttinin 1993-cü ildən sonra davam etdirilməsi, hərtərəfli inkişaf edən, dünyada söz sahibinə çevrilən müstəqil Azərbaycanın daha da güclənməsinə səbəb olmuşdu. Hazırda bu siyasi xəttin ölkə başçısı cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilməsi, Azərbaycanı çox qısa zamanda dünyanın ən inkişaf etmiş ölkəsinə çevirmişdi. Ötən dövr onu göstərdi ki, Azərbaycanda Heydər Əliyev siyasi xəttinin alternativi yoxdur. İnsana qayğı, milli və mənəvi dəyərlərə sədaqət, dövlətçiliyimizə yorulmadan xidmət bu siyasi kursun əsasını təşkil edir. Heydər Əliyev yolundan uzaqlaşanda məhvə sürüklənən və faciələrlə üzləşən Azərbaycan qurucu rəhbərin tarixi xidmətləri sayəsində yenidən 1969-cu ildəki inkişaf yoluna qayıtmış, milli istiqlalımızın qorunub saxlanması və möhkəmləndirilməsi istiqamətində misilsiz işlər görülmüşdü. Müdrik rəhbərin uzaq görən siyasəti nəticəsində ölkədəki özbaşınalıq, anarxiya aradan qaldırıldı, qanunların aliliyinə, hüquqi demokratik prinsiplərə əsaslanan idarəçilik sistemi yaradıldı, vətəndaş əmrəyliyi bərpa olundu. Görkəmli dövlət xadiminin tarixi xidmətləri sayəsində Azərbaycanda iqtisadi tərəqqiyə geniş rəvac verən qlobal layihələrin gecələşdirilməsinə başlanıldı. Xarici neft şirkətləri ilə əsrin müqaviləsi imzalandı. Ölkəmiz beynəlxalq təşkilatlarda layiqincə təmsil olunmağa başladı. Hüquqi demokratik prinsiplərə əsaslanan konstitusiya qəbul edildi. Müstəqil Azərbaycanın sosial, siyasi, iqtisadi və mədəni həyatının bütün sahələrində ciddi, hərtərəfli, möhtəşəm yüksəlişin baş verməsi Ulu Öndər Heydər Əliyevin fəaliyyətinin saysız-hesabsız bəhrələrindəndir. Bir sözlə, 1993-2003-cü illərdə Ulu Öndər Heydər Əliyev müstəqilliyimizin əsil xilaskarı, hər bir vətəndaşın böyük qayğı keşi, hamisi, Azərbaycanın qurucusu kimi öz sağlığında xalqın qəlbində əbədi yer tutdu. Ulu Öndər Heydər Əliyevin adı bugün Azərbaycan dövlətinin rəmzi kimi səslənir. Azərbaycan xalqı öz böyük oğlu Heydər Əliyevi yalnız siyasi lider kimi deyil, həm də milli dövlətçilik ideologiyasının şəriksiz müəllifi kimi qəbul edir. Çünki Heydər Əliyev siyasi kursundan kənarda Azərbaycan dövlətçiliyi yoxdur və ola da bilməz. Mənim əsərlərim şeir deyil, roman deyil, elmi kitab deyil, musiqi əsəri deyil. Mənim əsərim, xalqım üçün qurduğum, yaratdığım binalardır, saraylardır, yaşayış evləridir, universitet binalardır, məktəb binalarıdır, yollardır, körpülərdir, su hövzələridir, su kəmərləridir və s. və s. və s. Thank you.
Heydər Əliyev bir sıra beynəlxalq mükafatlara, müxtəlif ölkələrin universitetlərinin fəxri doktoru adına və digər yüksək nüfuzlu fəxri adlara layiq görülmüşdü. O, 4 dəfə Lenin ordeni, Qırmızı Ulduz ordeni və çoxlu medallarla təltif edilmiş, 2 dəfə Sosialist Əmək Qəhrəmanı adına layiq görülmüş, bir çox xarici dövlətlərin orden və medalları ilə təltif olunmuşdu. Müstəqil Azərbaycan dövlətinin memarı və qurucusunun şərəfinə 2005-ci il aprelin 22-sində Heydər Əliyev ordeni təsis edilmişdi. Azərbaycanın son 50 illik bir dövrünə əhatə edən tarixi taleyi Heydər Əliyevin adı və dövlətçilik fəaliyyəti ilə qırılmaz tellərlə bağlıdır. Bu illər ərzində ölkəmizin ictimai-siyasi, iqtisadi və mədəni həyatının bütün sahələrində dirçəliş, inkişaf baş vermiş, Azərbaycan zamanın ağır və sərt sınaqlarından çıxmış, yaşayaraq tərəqqiyə qovuşmuş, regionda lider dövlətə çevrilmişdi. Qüdrətli siyasi və dövlət xadimi olan Heydər Əliyev hələ sağlığında canlı əfsanəyə çevrilmiş, Azərbaycan xalqı tərəfindən ümummilli lider adlandırılmışdı. Biz azadıq, biz müstəqilik, biz sərbəstdik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz, bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar. İllərlə əziyyət çəkmək olar. İllərlə ac qalmaq olar. Məhz bunun üçün. Çünki əsrlər boyu bizim ulu babalarımızla indiyə qədər Azərbaycanın mütəfəkkir insanları milli azadlıq, müstəqillik arzusu ilə yaşamışlar. Milli azadlıq, müstəqillik üçün mübarizə aparmışlar, vuruşmuşlar. Amma buna nail ola bilməmişlər. Biz buna nail olmuşuq. Və bilin ki, bunu indi əlimizdə saxlamaq, bunu qorumaq hər bir insanın canından da onun üçün artıqdır. Mənim üçün bunu bilin, mən sizə deyirəm. Öz həyatımdan, öz canımdan artıq Azərbaycanın müstəqilliyini qorumaq, onu saxlamaq, onu əbədi etməkdir. Bugün olan dərin siyasi hakimiyyətə başlamasının 50-ci il dönümündə dahi şəxsiyyətin milli inkişaf strategiyasının uzaq görənliklə davam etdirilməsi Azərbaycanı, eləcə də Naxçıvanı müasirliyə və inkişafa qovuşdurub. Bunun nəticəsidir ki, Naxçıvan şəhəri ötən il üçün İslam mədəniyyətinin paytaxtı və ölkəmizin gənclər paytaxtı seçilib. Avropa günlərinə ev sahibliyi edib. Azərbaycan Prezidenti Cənab İlham Əliyevin ilk sədri olduğu Caspian European Klubun 2017-2018-ci illər üçün Azərbaycanın iqtisadi regionlarının 18 parametr üzrə hazırlanan illik investisiya reytingində Naxçıvan Muxtar Respublikası ən yüksək ümumi bal toplayaraq lider olub. Artıq Naxçıvanda ərzaq və enerji təhlükəsizliyi tam təmin olunub, sənaye və kənd təsərrüfatının, əhali gəlirlərinin həcmi dəfələrlə yüksəlib, torpaqlarımızın etibarlı müdafiəsi təmin olunub. 2018-ci ildə Şərur rayonunun günlük kəndi və ətrafındakı mühüm strateji əhəmiyyəti olan yüksəkliklərlə bərabər 11 min hektar torpaq işğaldan azad edilib. Muxtar Respublikada yaşıllıqların sahəsi 20%-ə qədər artırılıb. Şəhər və kəndlərdə müasir yol şəbəkəsi qurulub. Naxçıvanda məşğulluq təmin olunub, yeni xidmət və istehsal sahələrinin yaradılması iş yerlərinin açılmasına səbəb olub, məskunlaşma artıb. Təbii ki, bunların hamısı Ulu Öndərimiz Heydər Əliyev siyasi xəttinin uğurla davam etdirilməsinin nəticələridir. Bugün əsas nailiyyətimiz sayılan ictimai sabitliyin davamlı prosesə çevrilməsi, 10 illiklər boyu xalqın sosial rifah halını təmin edən yeni neft strategiyasının hazırlanması, qeyri-neft sektorunun inkişaf etdirilməsi və bu kimi proseslər Ulu Öndərin dövlətçilik konsepsiyasının tərkib hissəsidir. İmumilli liderimizin siyasi fəaliyyəti Azərbaycana xidmətin ən kamil nümunəsidir. Gələcəkdə Azərbaycanı Heydər Əliyev siyasi xəttinin daha böyük uğurları, nailiyyətləri gözləyir. Azərbaycan, Azərbaycan, Azərbaycan. Sən elə
küləkli.